Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. İtkin düşən əsgərimizin nəşi tapıldı. İyunun 9-da naməlum şəraitdə itkin düşmüş Azərbaycan ordusunun hərbi qulluqçusu əsgər Hüseynov Ceyhun Tofiqoğlunun nəşi tapılıb. Sfera az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, bugün səhər saatlarında Naxçıvan Muxtar Respublikasının Şərur rayonunun günlük yaşayış məntəqəsi istiqamətində aşkar edilərək şəxsiyyəti müəyyən edilib. Hazırda faktla bağlı araşdırma aparılır.